Yardımlının Mirimli kəndində anadan olan baş çavuş Cavid Zeynalovun xatirəsanılıb. O, Azərbaycan ordusunda hərbi felşer vəzifəsində fəaliyyət göstərirdi. Cavid Zeynalov Vətən müharibəsi zamanı Füzulinin azadlığı uğrunda gedən döyüşlərdə qəhrəmanlıqla döyüşərək şəhidliyi məqamına ucalıb. Doğulduğu Mərimli kəndində şəhidin anım mərasiminə toplaşanlar şəhidimizin vətənimiz, xalqımız üçün göstərdiyi igidlikdən danışıblar. Şəhid baş çavuş Cavid Zeynalov ölümündən sonra vətən uğrunda cəsur döyüşçü medalları ilə təltif olunub. Hərbi fətişir kimi çalışırdı, artıq 8-ci ildə orada işləyirdi. Beyləqan rayonları arasında 2016-cı il müharibəsində, aprel döyüşlərində iştirak etmişdi. Həmin döyüşlərdə yaralanmışdı, amma yaralansa da o döyüşdən geri çəkilməmişdi. 2020-ci il müharibə başlayan gündən döyüşlərdə iştirak edib, öz döyüşsü yoldaşlarına hərbi yardım göstərərkən mina mödüşməsinə səbəbində şəhid olmuşdur. Oğulum ailəli idi. İki övladı var, bir qızı, bir oğlu var. O indi bu gün bizə, bizim vətənə bir əmanətdir. Mən Bu günləri Cavid Zeynalovla həm bir qardaşım kimi fəxr edirəm, həm də bir döyüş yoldaşı kimi, bir yoldaş kimi fəxr edirəm. Çünki hər bir insana qismət olmur elə bir insanlarla yoldaş olmaq, qardaş olmaq. Nə qədər ömrümüz varsa, nə qədər Allah bizə ömür varsa, biz onlarla fəxr eləyəcəyik, onlar daimi qəlbimizdə yaşayacaq. Onlar bizim bu günkü gündə ruhları ilə arxamızdır, dayağımızdır. Bizə hər an ehtiyacımız olduğu anda onlar bizim yanımızdadır.